Elə deyil, İmam Zaman gələndə dünyaya bir əl gəzdirəcək inşallah. Elə deyil. Dünyaya bir əl gəzdirəcək. Tam şəkildə, 100%. Yaxşı. Bu gedişatla siz deyirsiniz, dünya düzələcək, ağa düzünə gələcək. Çətin, bu gedişat onu göstərmir. İndi Allah eləsin, düzəlsin, ağa elə rahatına gəlsin. Amma bunu onu göstərmir. Və bu gedişatla gələcək başlar kəsəcək. Evlər uçurdacaq. Ofislər dağıdacaq. Yaxşı, hətta var bəzi məscidləri də uçurdacaq. O da var da, eşitmişsiniz də. Yaxşı. Hə, indi bunda söz söhbət yoxdur. Heç kim bunda şək şübhə eləmir. Məsihinin də kitabının bir tərəfində bu var. Yəhudinin kitabında da bu var. Hətta qədim o qədim əldə düzəlmə dinlərin də dəftərində bu var, əqidələrində bu var. Eramızdan qabaq yaşayanların ölülərinin bastırılması formasından olan